Yusuf Müşfik Sərxanoğlu, 1994 təvəllüdlüyəm. Mən, yəni, 5 il, 2015-ci ildə müddətdən artıq hərbi xidmətə yollanmışam. 2013-cü ildə əskəriyə getmişəm, 2014-cü ilin oktyabr ayında müddətdə əskəriyimi bitirmişəm. 2015-ci ildə müddətdən artıq hərbi xidmətə yollanmışam. 5 il kəşfiyyatçı istehkamçı vəzifəsində qulluq etmişəm mən. Yəni, mənim elə bir günlərim olub gün, elə bir günlərlə rastlaşmışam ki, yəni düşmənin mövqeyinə, yəni bir bizim axsaqqalımız Xanı dayı var, Xanı kişi. Onun sayəsində yəni düşmənə hücum edərək Qərvənd istiqamətindən 05 nömrəli mövqeydən yəni onların içərilərinə hücum edərək 24 nəfər onların şəxsiyyətindən yəni məhv edilmişdi. Yəni bizim elə bir günlərimiz olub ki, yəni düşmən postuna 1-2 metr qalmış məsafəmizdə, hətta belə kəlmə şəhadətimiz də belə demişik ki, yəni ola bilər ki, geriyə qayıtmaq yolumuz yoxdur. Bu döyüşlərdə də 2016 aprel döyüşlərində 3 nəfər düşmənin postuna 3 nəfər girmişik. 30, bəli, 30 nəfərdə şəxsiyyətlər olub, 30 nəfər, 32 nəfərdə şəxsiyyətlər olub, aprel döyüşündə olub bu. Yəni 2020-nin martın 19-unda ordu sarayından azad olundum. Yəni ona baxmayaraq mənim yenə orduya həvəsim düşmədi, yenə orduya getdim, könüllü qatıldım, döyüşlərdə iştirak etdim. Yəni Zahid müəllim sayəsində, Xanın dayının sayəsində, yəni o yəni qruponlar yaratdı, biz də orada döyüşdük, canla başla döyüşdük. Yəni indiki döyüşlərdə də çox nailiyyətlərimiz oldu. Yəni çox köməkliyimiz dəydi, düşmənin yəni içəri sızmasından da belə. Yəni düşmənin qarşısını, hücumun qarşılığını, kəşfiyyat diversiya qruplarının qarşısını almaqda yəni çox köməkliyimizdə idi. Məni ordu sərlarından hərbi hissənin Tərtərdə yerləşir, İsmailbəlidə. Oranın hərbi hissə komandiri Fuad İsmailov məni ordu sərlarından azad etdi. Mən buna sual verdim ki, səbəb nədir? Bu səbəbi mənə denən, ondan sonra mənə dedi işlə, get. Da heç nə, mən də başımı saldım aşağı, çıxdım, gəldim. Da sonradan eşitdim ki, yəni o çox adamı yəni mənim kimi orucularını azad eləyib. Yəni mən onu demək istəyirəm ki, bir belə mənim xidmətim var. Mənim keçdiyim kursları mən elə başa düşürəm ki, 30 il xidmət eləyən keçməyib. Yəni mən bir kəşfiyyatçı kimi mən elə bir yetişmişəm ki, yəni belə deyim də, xəritə üzərindədir, kompas üzərindədir, səhmləşdirmədir, məsafə ölçməkdir. Bunların hamısını mən təkcə 3 gün ərzində 140 kilometr yol getmişik. 2 kilo, 22 kilo yüklə, anca dağlıq ərazidə, belə yer tapanda sevinirdi ki, nə yaxşı belə bir yerdək. Yəni o kursların keçmişəm, samolyot kursunu keçmişəm, dağçılıq kursunu keçmişəm, komando kursunu keçmişəm. Düzdür, mən nə deyə bilərəm ki, onların öz bilən məsləhətləri, böyük rütbəli şəxslərdir, özləri bilər. Amma yəni mənim kimi yəni vətənpərvər oğlu belə yetişdirib, sonra 5 il, 10 il xidməti olan insanları çıxardıb atmaq lazım deyil. Yəni mülküdən bir gün yəni hərbi hissəyə qəbul eləyirsən, sən bunu 5 il, 10 il yetişdirməkdəndirsə, hazır mən yetişmiş bir insanam da sənin üçün. Mənlə yəni bu olt elədikləri insanın 18 il xidməti var idi. Yəni onu ordu sıralarından azad etdilər. Gizir Baxşəliyev olmalı idi səhv eləmirəmsə. Yəni onu da ordu sıralarından azad etdilər. Yəni 18 il, 20 il, 25 il işləyən zabiti, giziri, məsələn, müddətdən artığı ordu sərhədindən azad edirlər. Yəni xahiş eləyərdim ki, mən yəni Müdafiə Nazirliyi ilə yuxarı komandanda belə şeylərin yəni nəzərlərinə götürsün. Belə şeylər yəni olmasın. Mən yəni düz ölən bir günümə kimi mən orduda yəni xidmət eləməyə, dövlətdən də heç bir şey istəmirəm. Heç bir şey istəmirəm. Yəni İstədiyimizi nail elədi cənab prezident, yəni torpaqlarımızı azad etdi, neçə illərdir ki, bu günü gözləyirdik hamımız. Yəni də ona baxmayaraq qayıtmaq istəyərdim, hədsiz dərəcədə qayıtmaq istəyərdim. Yəni mən ona baxmayaraq könüllü bu döyüş başlayan bir günündən, qutaran bir günlə kimi mən döyüşdə vuruşdum. Hətta mənim əllərim də yanmışdı, silah yandırmışdı əllərimi, pis vəziyyətə qoymuşdu. Mənim 01 nömrəli mövqeydə döyüşən vaxtı 3-ü mənim böyrümə düşdü, 3-ü də qabaq tərəfimə düşdü, yəni 120, ikisi 120-li idi, qalanı 82-li imanamiyyatı idi. 3 nəfər idik, durduq ayağa,
Hətta belə huşum başımda olmadı. Yəni o dərəcəyə düşdük. Əlimi apardım ki gözlərimə görüm. Gözlərim yerindən belə bildim kör olmuşam. Arada bir saat, saat yarım belə keçəndən sonra özümüzə gəldik. Durduq orada bir komandir var idi. Əskərov Rəşad. Sağ olsun. O gəldi bizə köməkliyə elədi. Durduq. Getdik bir az özümüzə gələndən halından sonra 6 əskər qalmışdı. Postun elə bilən ki, postdan postun arasındaydı. 6 əskəri mən Zamiq var, mənim öz iş yoldaşımdır, könüllü dəstədə, o da mənlə vuruşub. Onunla bahəm, yəni döyüş gedə-gedə, yəni göydən mənim düşə-düşə o 6 əskəri oradan çıxartdıq, biz qoymadıq orada qala. Yəni dəxli yoxdur, o da bizim yəni qardaşımız, anamızın, bacımızın övladlarıdır. Onu eləmək bizim boyun borcumuzdur. Hər bir əskəri o bilmədiyi şeyləri öyrətmək o bizim borcumuzdur. Biz də yəni bu vəziyyətə gəlib öz başına çıxmamışıq. Biz də pillə-pillə öyrənmişik. Kimsə bizi öyrədib, kimsə bizi kursu keçib, kimsə bizi yetişdirib. Yenə deyirəm, deyə bu Zahid müəllimdir, xanı kişidir, kəşfiyyat 28 il işləyib xanı kişi. Yəni o adama milli qəhrəman düşür. Valla düşür. Yəni elə bir günümüz olub ki, o kişinin sayəsində pisat mən burada arxayın danışıram. Yəni elə bir moment olardı ki, mən də düzdür, o şəhidliyi düzdür, hamımız qəbul edirik. Eləməliyik də. Çünki o zirviyə çatmaq, hər adam o zirviyə çata bilmir. Allah Taala onu hər adama qismət eləmir. Mən Müdafiə Nazirliyinə məktublar yazdım. Mənə oradan cavab gəldi ki, xidmətə uyğunsuzluğa görə ehtiyata buraxılmısınız. Yəni baxılmadı, sizin işinizə baxılmadı. Yəni yenə deyirəm, mən yəni düzdür, ora məktub yazdım ki, mənə bir köməklik eləsin. Mən demirəm, mənə niyə köməklik eləmədi. Onlar böyürtbəri şəxslərdir, məsləhət deyil, indi eləmədilər. Yəni indi ona baxmayaraq adam yəni araşdırmalı idilər bunu. Yəni biz nə də bu adam nədir, kimdir, hardan gəlib, necə gəlib, bunun atası kimdir, ana. Yəni məni çağırıb bir hərbi hissə komandiri kimi, bir bölmə komandiri kimi məni çağırıb o maraqlanmalı idi mənimlə. Yəni məni birbaşa volt eləmək, mən dedim səbəb nə? Heç sat demədi. Məni də qatdı 31 nəfərin gözünə. 31 nəfər adam volt elədi həmin günü. Ordu silahlarından azad edilmişdi. Mən heç orada çox sual vermədim ki, baxma da indi Ağdamın en sayılı hərbi hissəsində, İsmail bəylinin en sayılı hərbi hissəsində tərtərə. 5 gün idi pervot yetdiyim. Elə 5 gün içində məni volt elədi orada. Yəni belə götürəndə qanunsuz oldu. Niyə? Çünki mənim sənədlərim Ağdamın en sayılı hərbi hissəsində, en sayılı hərbi hissəsində hələ mənim təqdimatım getməmişdi. Bir ay 10 gündən sonra, elə olur 2 ay, elə olur 3 ay, elə olur 1 ay, elə olur 5 gündən sonra gəlir o sənədlər. Amma o hal budur ki, o sənədlər oraya gəlməmişdi. O hərbi hissə komandiri məni ordu sıralarından azad etdi. Mən demirəm, niyə azad edib? Öz məsləhətini böyürbəri şəxsdir, o özü bilər. Amma yəni, mənim kimi yəni, bu qədər kursu keçmiş, mənim sənətimə baxardı, görərdi mənim fəxri fərmanlarım. Mən 2017-ci ildə OSV 96 snayperin 12.7-dir. Adamdan 7 kilo ət çıxardır o. Düşmənin baş leytenantı kameranın başına vurdum. Buradan beləsi qaldı yuxarıda, buradan beləsi düşdü aşağı. Mənim düşmənin o boyda maşınlarını partlatmışam. Demirəm, anamız bacımız üçün eləmişəm, millətimiz üçün eləmişəm. Mən demirəm, mənim xidmətimə görə eləmişəm, mən ona görə volt eləmiyim. O bir məsələ var, deyir, dünənə görə sağ ol, bugünə görə cavab ver. Amma indi ona baxmayaraq, o mənim sənətimi açardı, baxardı mənim şəxsi işimə, delolarıma baxardı. Ondan sonra mən orucularımı azad edərdi. 050 763 59 19